Salam, hər vaxtınız xeyir olsun. Bugün sizinlə pelemenin hazırlanmasını paylaşacağım. Bu qayda ilə hazırlayıb buzluqda 6-7 ay saxlaya bilərsiniz. Bunun üçün bizə lazım olacaq 400 stəkan un, bir qaba əlavə edirik. Daha sonra üzərinə bir çay qaşığı duz əlavə edib, bir yumurta, 2 xörək qaşığı duruya əlavə edib biraz qarışdırın. Bu xəmir ilik su ilə yoğrulacaq. Üzərinə ilik su əlavə edib bərk xəmir yoğururuq. Xəmir bərk olmalıdır. Məndə 1 stəkan yarım su getdi bu xəmirə. Sizdə fərqli ola bilər. 15-20 dəqiqə xəmiri gözlətdikdən sonra açıb bu qayda ilə xəmiri kəsirik. İçlik üçün mən 300 qram qıymanı bir soğanla maşından keçirdim. Üzərinə duz istiot vurdum. Qarışdırdıqdan sonra içinə qoyub bu qayda ilə bükürəm. Kənarlarını yaxşı bükmək lazımdır ki, bişərkən açılmasın. Daha sonra bir qaba düzüb buzluğa qoyuram. Buz bağladıqdan sonra tək-tək ayrı bu cür paketlərə yığıram. Bu zaman yapışmır paketlərdə. Eyni qayda ilə düşbərə də hazırlayıram. İstədiyiniz zaman buzluqdan çıxarıb bu qayda ilə hazırlaya bilərsiniz.